prezident İlham Əliyev və Almaniya kansleri Olaf Scholz birgə mətbuat konfransı keçirib, Almaniya kansleri Ermənləri məyus edən açıqlama verib. Jurnalistin "Siz Qarabağı Azərbaycan ərazisi kimi tanıyırsınızmı?" sualına belə qətiyyətli səviyyədə Almaniya Dağlıq Qarabağ Respublikası kimi tanımayıb və bununla da o vaxt Almaniya öz mövqeyini bildirib" deyə kansler vurğulayıb. Prezident İlham Əliyev də Azərbaycanla Ermənistan arasında sülh sazişinə toxunub. İndi sülhün zamanı çatıb. Biz Ermənistan'a sülh təklif etmişik. Ümid edirəm ki, Ermənistan bu şansı itirməyəcək. Almaniya konsuleri Olaf Scholz və Birgə mətbuat konfransına çıxış edən Prezident İlaməliyev Ermənistanın sülh danışıqlarına əngəl yaratdığını bildirdi. Təəssüflər olsun ki, vaxtilə Qarabağı Ermənistan kimi tanıyan Ermənistan rəhbərliyi sülh şansını itirmişdir. 2019-cu ildə bugünkü Ermənistanın baş naziri demişdir ki Qaraqab Ermənistandır və nöqtə. Və bu faktiki olaraq sülh danışıqlarına vurulan ən böyük zərbə idi. 44 günlük vətən müharibəsi zamanı biz sübut etdik ki Qaraqab Azərbaycandır və nida işarəsi və bu nida işarəsini biz 8 Noyabr 20 il Şuşada qoyduq. Prezident İlham Əliyev həmçinin ölkəmizin qaz ixracatına da toxundu. Azərbaycanın çox geniş bərpa olunan enerji potensialı var. Təkçi Xəzər dənizinin külək enerji potensialı 157 gigavata bərabərdir. Əminəm ki, gələcəkdə Azərbaycan Avropaya təkçi təbii qaz yox, yaşıl enerjini ixrac edən ölkəyə çevriləcək, deyə dövlət başçısı vurğuladı. Biz qaz ixracatımızı, ixracatımızı Avropa məkanına artırırıq. 2021-ci ildə əgər Avropaya 8 milyard kubmetr qaz ixrac etmişiksə, bu il bu rəqəm hardasa 12 milyard kubmetrə çatacaq. Bu bizim ümumi ixracatımızın yarısı deməkdir. Gələcəy illərdə öz ixrac coğrafiyamızı Avropada genişləndirmək istərdik. Bu ilin sonunda Macaristana qaz təchizatını həyata keçirmək niyyətindədiyi prezident Əliyev Azərbaycan iqtisadiyatına Almaniya biznes tərəfindən böyük diqqət olduğunu da bildirdi.